Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərinin Məsəti qəsəbəsində təcili olaraq 4 sot torpaq sahəsi satılır. Hal-hazırda bax bu torpaq sahəsinin ərazisini görürsünüz. Gördüyünüz kimi fundamenti tökülüb 16'nın 25'ədir. Bu cürdür qiyməti 7000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndisə bu torpağın harada yerləşməyini sizə göstərim. Gördüyünüz kimi bax bu küçə enli küçədir. İşıq xəddini görmək mümkündür. Sol tərəfdə, sağ tərəfdə qaz xəddi keçir. Su bax buradan keçir. Bax bu bunun altından şəxsən yuxarıdan görmüşəm. Təxminən 1 metrliyinə su deməli kəməri bax buradan keçir. Bax bu bax buradan. Yəni suyu var, internet xəddidir. Qiyməti 7000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Gördüyünüz kimi ətrafda yaşayış var. Bax bu evdə yaşayış var. Bu evdə yaşayış var. Deməli bu torpaq sahəsi harada yerləşir. Qarşıda gördüyünüz bax bu yarım tikili var, hansı ki 3 mərtəbəli. Onun qarşısından deməli Gəncə Şəmkir avtomagistral yolu gedir. Oradan bura olan məsafə maksimum 200 metrdir. 35-ci küçədir. 35-ci küçənin əvvəlidir. Bax belə sizlərə uğurlar. Torpaq sahəsi isə qarşıda gördüyünüzdür 16'nın 25'ədir. Fundamenti tökülüb. Sizlərə uğurlar.